Allahumma salli ala Muhammad wa ali Muhammad. A'udhu billahi minash shaitanir rajim. Bismillahir rahmanir rahim. Alhamdulillah as-sana'u lillahi rabbil alamin wal 'aqibatu lil muttaqin. ثم الصلاة والسلام على رسول الله الأمين أعني أبا القاسم محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين سيما ناموس الدهر ولي العصر حجة ابن الحسن عجل الله تعالى فرجه الشريف ولعنة الله على أعدائهم أجمعين أما بعد قال الحكيم في كتابه بسم الله الرحمن الرحيم يا أيها الذين آمنوا عليكم أنفسكم لا يضركم من ضل إذا اهتديتم إلى الله مرجعكم جميعا فينبئكم بما كنتم تعملون صدق الله العلي العظيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي السلام عليكم ورحمة الله Peygamber ve Ali Peygamber'in kemal-i cemaliyle ağamız, seyyidimiz, mevlamız, imam-ı zamanın selamet olması, bizlerden razı ve hoşnut olması ve zuhurunun tezihiline salavat edeyelim. Bugün Fatime-i Ümmül Benin salamullah aleyhanın vefat günüdür. Hanımın özünün balalarının pak ve mütehar ruhlarına salavat edeyelim. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bahsimiz ağıl hakkındadır ve bir neçə bəhslər elədik bu ağlın haqqında. Gəldik, çıxdıq bu yerə ki, ağıl əsasında insanların bölümü. Yəni, insanlar ağla nisbət bir neçə yerə bölünürlər. Birinci bölümü ərz elədim xidmət üzə və buyuruldu ki, alimlerimiz tarafından arz elədim ki, bizim büyük alimlerimiz rivayetlere esasen ağlı cehlin qabağında karar veriblər. Yani əxlaqda belədir. Ağıl yoxdursa yerində cehalet var. Cehalet yoxdursa deməli orada ağıl var. Amma ərz elədim ki, məntiqdə bu cür deyil. Məntiqdə elmin qabağında cəhlidir, cəhlin qabağında elmidir. Yəni, elm yoxdursa cahilsən, cahil deyilsənsə alimsən. Bu məntiqdə, məntiq fəlsəfədə bu cür gedir. Amma rivayətlərdə, əxlaqda yəni, əxlaqda bu cür deyil. Ağıl cəhlin qabağında, cəhl ağlın qabağında nədir? Qərar tutur və ərz oldu ki, biz insanlar ya aqildilər, ya cahil, cahillərdir, ya alimdilər, ya qeyri-alim. Çünki məcburi, onu da qərar verməliyik burada. İndi bir-iki dərsdən sonra, indi ola bilər gələn dərs, ya ola bilər o birisi dərs, o bölümü, yəni elmdən ağlın, bərabərliyin ərz eləyəcəyəm orada. Amma indi elə fil cümlə istəyirəm deyim ki, o ki mən dedim, elmin qabağında cəhlidir məntiqdə, həmən bölüm avtomatik gəlib bura düşməlidir. Ona görə dedik ki, insanlar
Ya ağıllıdılar, ya ağıllı değiller. Ağıllıdırsa diyenler insan akildi, akil değilse cahildi. Bu bölümde. Bu bölümün içinde dedi ki, cahiller iki yere bölünürler. Ya alimdiler, ya gayri alimdiler. Demeli insan olabilir. Akil olsun, alim olsun. İnsan olabilir. Akil olsun, alim olmasın. Ama insan alim olsun, akil olmasın olabilir. Alim olar, cahil olar. Aydın değil. Demeli bütün akiller, bütün akiller alim değil. Ama cennet ehlidirler. Bütün alimler akil değil. Cahili de nedir? Var. Demeli insanların hamısı akildi. Bəli. Axı biz ağlı bölmüşük iki yere. Demişik ağıl ya nəzəridir ya əməli. İnsan, bütün insanların hamısı akildi. Ağıllıdırlar. Yani əqli nəzəri hamısında var. Əqli əməliyə gələndə ya akildiler, ya cahildiler. Cahiller ya alimdiler, ya qeyri alimdiler. Aydın de. Bu bölümü elədik. Bəhsini eləmişik bunun. Tekrar elədim. İkinci bölüm. Bəzi rivayetlere göre ağıl bir qüvvədir ki, Allah onun ile ibadet olunur. Ki İmam Sadık aleyhisselam soruşuldu İmam Sadık aleyhisselamdan ve bugünleri ya dünen Resulullah'tan gördüm bu rivayeti ki Hazreti Ali aleyhisselama buyurur. Bu rivayet Resulullah'ta da varmış. Ağıl hakkında mütalaa edirdim. Orada hədis çıxdı qabağıma. Deməli, İmam Sadık Aleyhisselam'ın su ile ani Sadık Aleyhisselam soruşuldu İmam Sadık Aleyhisselam'dan mel akıl. Mel aklı. Ağıl nedir? Buyurdu. Ma. Yani el aklı ma. Ubide bihir rahman ve ktusibe bihil cinam. Ağıl odur ki Allah ibadet oluna onun ile ve cennetler elde oluna onun vasıtasıyla. Deməli, ağlın vasıtasıyla Allah ibadet olunur ve ağlın vasıtasıyla cennetler elde olunur. Burada ağlı biz ağlı nəzərdə tutarıq. Suyu özündən olan bir quyu, suyu özündən olan bir quyu. Qulağı götürərik. Çərhözdə olan bir su. Aydın deyil. Əgər bir insan qulağından istifadə edirsə, o çərhözdən su götürür. Hansı ki çərhözün suyu özündən deyil. Bir dəstə insanlar var. Əlbəttə ki, bu insanların sayı çox azdır. Onlar birbaşa ağıldan götürürlər. Yəni, onların suyu sulu quyu kimidir. Deyərlər ki, quyu su tökməklə sulu olmaz. Quyunun gərək su özündən ola. O ağıldır. O ağıla işarədir. Onlar ki, qulaqdan istifadə edirlər. Onlar çərhözdən nədir? Ya gölməçədən, ya məsələn dənizdən, okeandan istifadə edirlər. Bax, özündən deyil. Yəni, su görək quyunun içindən cərəyanda ola. Suyun, quyunun içindən çıxa su. Qaynaya görə yoldan bəli. Bu ayə, bu rivayətə əsasən insanlar bölündü iki yerə. Əgər ağlın vasitəsilə Allah ibadət olunursa, cənnət əldə olunursa, bu rivayete göre insanlar bölündü iki yere, yine ağla göre. Bu rivayete göre insanlar bölündü iki yere. Ya insan cennet ehlidir, ya cehennem ehlidir. Bölündü iki yere. Ya insan, ya cennet ehlidir, yani ibadet eledi Rahman'a onun ağlı.
Cənnət əldə elədi, cənnət əhlidir. Ya ibadət etmədi, cəhənnəm əldə elədi. Hə? Deməli, bu rivayətə görə insanlar iki yerə bölünür. Bir dəstə insan cəhənnəm əhli, bir dəstə insan cənnət əhli. Cəhənnəm əhli bölündü iki yerə. Bir dəstəsi alimdir, bir dəstəsi qeyri-alim. Yenə burada nədir? Alim özünü göstərəcək. Alimdir, akil deyil, cəhənnəm əhlidir. Alim deyil, akil də deyil, cəhənnəm əhlidir. Akildir, cənnət əhlidir, alim olmasa da. Akildir, həm də alimdir, düz Peyğəmbərin yanında. Cənnətə girmək, belə deyək də deyir, cənnətə girmək, cənnətə girən də sevinir, girən də sevinir, girməyən də sevinir. Cənnətə girən də peşmandır, girməyən də peşmandır. O insan ki, cənnətə girib, hə? Peşmandır. O insan ki, cənnətə girməyib, o da peşmandır. Girməyib, cənnətə peşmandır da. Bunu başa düşdük. Biz cənnətə girən niyə peşmandır? Cənnətə girən ona görə peşmandır ki, dünyada az ibadət eləyib, Peyğəmbər əli çatmır. Əhl-i beyti əli çatmır, aşağıda qalıb. Düzdür, yuxarıya icazə verirlər, aşağıya düşüb onları ziyarət eləsinlər. Amma bunları onların dərsində bıraxmayacaqlar. Təsəvvür edirsən, Rasulullah əyləşib cənnətdə, 12 imam hamısı əyləşiblər, Səlman Farsıdır, Əbazər Qəffarıdır, Əmmar Yasərdir, Muxtardır, sonra Malik Əcdərdir, sonra bir sıra bunlar... Miqdaddır, bunlar pak insanlar. Hamısı əyləşiblər. Bu tərəfdən, məsələn, mərhum imamdır, Əllamə Hillidir, Tusidir və s. Bunlar hamısı diz vurublar. Rasulullahın qabağında, Rasulullahdan dərs öyrənirlər cənnətdə. Hər gün dərsə gəlirlər. Silsiləvari dərslərdir. Hə? Sən də eşidirsən onu. Eşidirsən. İcazə vermirlər sənə gedəsən, o dərsdə istifadə eləyəsən. Oradan kiməsə icazə verirlər aşağı düşməyə, onlardan soruşurlar, orada nə var deyir, çox qəşən söhbətlər var. Bundan artıqı nə adama nə deyir, deməyəcəklər. Salavat edəyəlim. Bu rivayəti bir də qaydacaqam, bu rivayətin əksi var, onu ərz eləyəcəm. Üçüncü, ağıl bir qüvvədir ki, Şəhvət və qəzəb qüvvəsini söndürür rivayətlərə görə. Əgər ağıl şəhvət və qəzəb qüvvəsini kontrol eləyirsə, bu rivayətlərə görə insanlar bölündü iki yerə. Bir dəstə insanlar iman əhlidirlər, amandadırlar. Bir dəstə insanlar tam azaddırlar. Tam azad olanlar ya alimdirlər, ya qeyri-alimdirlər. Görürsə, alim harada? Harada istəyirsən, alim var. Cənnətdə də alim var, cəhənnəmdə də alim var. Görürsən? Allah axırımızı xeyr eləsin. Amin. Bu aminə belə bir tərcidir. Yaxşı-yaxşı alim deyir. Amin. Söhbət alimlərdən gedir. Hə, cənnətdə də alim var, cəhənnəmdə də. Təsəvvür eləsən, cəhənnəmdə. Alim də var, qeyri-alim də. İndi biri deyə ki, məsələn, Nə olsun, cəhənnəmə gedirəm, orada da alimlər var da, qulaq asar qulandır söhbətlərini. Hə, xeyr. İndi biz bunu təbəssümlə deyirik belə, amma çox xətəli şeydir. İnsan alim ola, amma cəhənnəmdə ola. Həqiqətən də çox xətəli. İndi burada alim hansı mənadadır? Alim hansı mənadadır? Mən yuxarı mənadan götürəcəyəm çox aşağıya. Bildin, sizə də aid olacaq, yəni mənə də, bizə də aid olacaq. Bir var alim yuxarı mənada, orada, məsələn, sözün əsli mənasında alim adı ona deyilir, çünki çox məlumatlıdır. Amma gələ Quran ayəsini inkar eləyə, məsələn. Bir o mənada alim var. Belə bir rivayət var, eşidərsiniz. Buyurur ki, Bir alimdən hesab çəkilənə qədər
70 dənə cahil sürətlə keçər. Bu hansı mənadır? Bu iki mənada ola bilər. Bir, bizim fikirləşdiyimiz alim. Məsələn, Əllamə Hilli. Ki ondan dəqiq soruşacaqlar hər şeyi 70 dənə cahil keçəcək. Bu o məna. Bir də aşağı məna. Aşağı məna nədir? Bir nəfər məsələn çobandır. Hər gün səhər gedir, qoyunları otarır, gəlir. Nə kitab görüb, nə televizora baxıb, nə heç bir şeydən anlayışı yoxdur, din bilməz. Din bilməz. Aydın heç nə bilməz, bir şey bilir. Namaz vacibdir, ondan başqa heç nə bilmir. Deməli alimdir. Aydındır? Alimdir burada. Bilən mənasındadır. Aydındır? Bilir. Bilirsə bundan çəkincə 70 dənə o cahil ki namaz vacibdir sözü onun qulağına çatmayıb. O keçəcək. Aydındır? Deməli alim iki mənadadır burada vaidi. Bir böyük mənasında, bir kiçik mənada. Aşağı mənada ola, elə mənə sənə də nədir? Aiddir. Biz bilirik namaz vacibdir. Bəli, biz bilirik xums vacibdir. Bəli, biz bilirik oruc vacibdir. Bəli, biz bilirik həc vacibdir. Bəli, boynumuza gəlib getməmişik. Bəli, nə olur? Biz alimik bizdən. Biz bunları bilirik. Bilirik ki, deməli alimik. Alimik isə bizdən çəkəcəklər. 70 dənə cahil o müddətdə gedəcək cənnətə. Deməli, insanlar bu rivayətə görə ya Əminamanlıq qalasına daxil olublar, ya azaddılar. Azadlar ya alimdilər, ya qeyri alimdilər. Bu da çox mühüm məsələdir. O ki, İmam Sadiq əleyhissalamdan ərz elədim, buyurdu, soruşuldu ki, ağıl nədir? Buyurdu, əl-əqlumma ubidə bihir rəhman və qtusubə bihir cinan. Ağıl odur ki, ibadət oluna onun vasitəsi ilə rəhman və cənnətlər əldə oluna. Bu rivayətin əksi var və keçən dərslərdə sizə demişdim ki, hər bir şey öz ziddi ilə neynir? Tanınır, öz əksi ilə tanınır, ağ qara ilə tanınır. Məsələn, pol pataloqla tanınır. Hər şey öz əksi ilə tanınır. İman küfürlə tanınır. Məsələn, sizdən soruşsalar ki, Allah dərgahını, yəni Quranda. Quranda insanlar neçə hissəyə bölünür? Deyərsiniz, üç hissəyə bölünür. Ya insanlar, ya mömindir, ya kafir. İki, bir də ortada qalan var münafiq. Yəni, müşrik, müşrik küfürdən sonradır. Bir insan kafir olmasa, müşrik olmaz. Bir insan kafir olmasa, fasik olmaz. Bir insan kafir olmasa, zalim olmaz. Bir insan kafir olmasa, facir olmaz. Bir insan kafir olmasa, münafiq olmaz. Aydın deyin. Bütün mənfilər hamısı küfürdəndir. Birinci kafir olursan, sonra o mənfi sifətləri götürürsən. İmanda da bu cürdür. Bir insan təqva əhlidirsə, tüm mümindir. Bir insan sözün əsl mənasında alimdirsə, tüm mümindir. Bir insan müxlisdirsə, tüm mümindir. Bir insan müxləsdirsə, tüm mümindir. Bir insan məqam-ı məhmuda çatıbsa, tüm mümindir. Deməli, insanlar iki yerə bölünür. Ya mümindir, ya kafir. Ortada qalanı da nə deyir? Çox ehtiyat olunmalıdır bu xislətdən. Quranda ümumiyyətlə müşrikin surəsi yoxdur. Baxmayaraq ki, Quran başdan ayağa şirkdən danışır, amma müşrikin surəsi yoxdur. Amma kafirin surəsi var. Kafirin surəsi var, müminin surəsi də var. Münafiqin surəsi də var. Kafirin surəsi 6 ayədir. Münafiqin surəsi 13 ayədir. Çox xətəlidir o tip nifaq. Çünki kafir bilirsən ki, nədir? Kafirdir. Mömini də bilirsən, mömindir. Amma əba altına, əba çəkə başına, amma kafir ola, xətəlisi budur. Kafir soyunub limasın. Görsən kafirdir. Aydın deyil. O bəzi əli dostu, ümumiyyətlə əli dostu simasını dəyişməz. Əli dostu sima dəyişməz. Əli dostunun sərkərdəsi birdən qaçmaq istəsə, qadın paltarı giyib qaçmaz.
Bildin? Öz simasında qaçar. Çün əli dostudur. Əli dostudur. Və cəalna min beynə əydihim səddən və min xəlfihim səddən fəxşeynahum fəhum la yubsirunu deyər gedər. Simasını dəyişməz. Rasulullah 40 müşrikin, kafirin içindən ki 40 qəbilədən göndərmişdilər, hər qəbilədən bir nəfər öndürsünlər Rasulullahı Məkkə-Mədinə hicrətinin gecəsində və bunu ilə də söhbət həll olsun. Çünki 40 qəbilə deyəcəkdi, biz eləmişik. Əbu Talibin də gücü çatmayacaqdı 40 qəbiləyə və məsələ bitəcəkdi. Rasulullahın qanı batacaqdı, Rasulullah öz simasında getdi. Simasını dəyişmədi. Bu işi düz bilən görürsünüz də. Onların xəlifələri var idi. Dəyişmiş dili basın. Necə olmalıdır? Əli şiəsidir. Əli şiəsi bəli deyəcək. Ürək istədi ki, məkanı keçəcək. Çünki bu Əli şiəsidir. Xudavənd-i Mutal. Bu aləmdə hər nə var? O ağıl deyib. Keçən dəfə ərz elədim ki, usulü kafidən rivayət ərz elədim. İlk ağlı ki xəlq elədi Xudavəndi Mutal burada gəl bura gəldi burada ged yer və getdi. Elə ki gəl bura gəldi ged yer və getdi. Bunu deyəndən sonra burada Xudavəndi Mutal səni ən üstün məxluğa verəcəyəm. Ən üstün, ən fəzilətli məxluğa. Niyə? Çünki tabi oldu. Bildi, deyir ona gəl gəlir. Deyir ged gedir. Da qayıdıb demir ki gəldin gəldim da ged niyə deyirsən? Qayıtmır. Bildin ağıl ağıl sahibinin üzünə qayıtmaz. Bildin, ağıl qayıtma sahibinin özünə. O ki, gördün, qayıtdı ağlı yoxdur. İblis qayıtdı. Əqli nəzəri var, əqli əməli yoxdur, qayıtdı. Bildin, belədir. Hansı alim idi? Deyir, evinə gələndə qapısında it var idi. Deyir, yağış da yağırdı. Əbasını çəkmişdi başına. İt sahibin tanımadı. Hürdü bir iki üç ağız. Mən dedik, səsimi çıxartmıyor. Yaxınlaşandı ki, da gördü məni. Görəndə, çəkildi, oturdu bir qırağda. Girdim içəri, yeməkin vermişsiniz, verməmişsiniz. Dedilər, mən veriblər, verməyiblər. Apardılar, bitkə qoydular qabağına. Deyir, hərdən bir çıxırdım, baxım, yemir bu yeməyi. Səhər, baxdım, ölüm, ölüb. Sahibini hürüb. Xəcalətdən ölüb. Bildim? Göründə səxavət bu qədər günahla, hər günah bir hürməkdir sahibinə. Qayıtmaqdır sahibinə. Görəcə xəcalətdən ölür? Ölmür. Amma heyvan nədir xəcalətindən? Ölür. Pəs ağıl sahibinə qayıtmaz. Ağıl sahibinə qayıtmaz. O Quran ayəsi demişdim. Sizə yadınıza gəlsə, aşağı bəstlərdə, birinci, ikinci bəstlər aşağıda olanda. Sonra burada da dedim də, o çevirə çəkdim. Ki, elə ki, iblis təvaf eləyər. Möminin qəlbin, həmin vaxt mömin mütəzəkkir olar, xatırlayar Allahı, xatırlayan kimi göz yaçılar. İzahım yubsirun. Göz yaçılar da. Və ustad Şahabadən dində, mərhum imamın ustadından ki, buyurdu, iblis qəlbin qapısında nədir? İtə bənziyir. Yada hürər. Qəlb sahibini hürməz. Ağıl əgər ərz elədim ki, qəlbinə məhrəmdirsə, ev sahibidirsə, iblis də qəlb qapısında itə bənziyirsə, hürməz. Özvü göstər, hürməyəcək. Mənəm, mən gəlmişəm. Hürməyəcək, çəkiləcək. Da bizdə ki, iblis, belə deyək, dəyişməklə o fikirləri yox, hə eləməklə, hə yox eləməklə ki, məşğuldur və bəzən də bacarır. Bacardığına görə bizim ağlımız, qəlbimizə hələ məhrəm olmayıb, sahib olmayıb, iblis də hürürsə, əğyarı hürür. Əğyar. Əğyar məsələsi mühüm məsələdir. Deməli, bu rivayətin əksi nə oldu? Ma ubidə bihir rəhman. Ağıl o şeydir ki, onun vasitəsi ilə ibadət olunar. Rəhman əksi nədir? Əgər Rəhman onun vasitəsi ilə ibadət olmursa, leysə bi aqlin. O ağıl deyil. Deməli, yerdə ağıl qalmadı ki. Rəhmana ibadət olunmursa, ağıl varsa, gərək onu ilə Rəhmana ibadət olunsun. Əgər o Rəhmana ibadət etmirsə, buyurur, innahu leysə bi aqlin. O ağıl deyil. Aydındır? O ağıldır.
Öz əqli nəzəri var yenə. Əqli əməli yoxdur. Ben iblis deyir, yerdə nə qaldı? İblis deyir. Allah axırın xeyr eləsin. Qur'an-ı Kerimdə Xudavəndi Mutal bəli, Bəqərə suresinin 130-cu ayəsində. Bəli, Bəqərə suresinin 130-cu ayəsində buyurur. Və mən yarğab ən milləti İbrahim və mən yarğabu ən milləti İbrahimə illə mən səfihə nəfsəhu. İbrahim əleyhissalamın dinindən üz çevirən ancaq səfihlərdir. Hər kəs İbrahim Peyğəmbərin dinindən üz çevirir, səfihdir. Səfihdir, yəni nədir? Əqli yoxdur. Əqli yoxdur. Əqli yoxdursa cahildir. Deməli, ancaq dindən cahil üz döndərə bilər. Aydın deyil. Görürsən, göstərirlər bəzi TV-lərdə. Müzakirə edirlər. Məsələn, biri deyir ki, atanın ixtiyarı yoxdur. Televizoru çıxartırlar belə məsələlər. Atanın ixtiyarı yoxdur. Qızına desin ki, qısa giyinmisən, uzun giyin. Və bunu da bugün axirə zamandır da, Ağa Rasulullahdan belə bir rivayət var, buyurur ki, yəti zamanun ələ ümməti. Bir zaman gələr mənim ümmətimə. Lə yərifunəl Qur'an illə bi savtihi. Qur'an yalnız səslə tanınır. Görürsən, biri Qur'an oxuyur, obsulaq şürür, Allahu Ekber, Allah Allah. Nə dedi? Lə yəqraunə səlatə illə fi şəhri Ramazan. O namazı orucluqda qılarlar ancaq. Lə yərifunəl ulama illə bi savbihi. Alimlər paltarları ilə tanınanlar. Mimmatlıq giyinibsə, deməli, sözü Allah sözüdür. Yox, belə 40-50 manatlıq giyinibsə, 15 manatlıq şalvarla gəlibsə, yox, bunun sözü ola bilməz, sən nə darsın? Yox. Bunun da sözü Allah sözü deyil. Allah sözü deyilsə, deməli, cəhalətdən gəlir. O birisi qarşılığında nə deyir buna? Qarşılığında nə dedi? Dedi, sən dünya qanunlarını pozursan, o ata ki, qızına deyə, qısa giyinmisən, uzun giyinginən, bu cür çıxməginən bayra, deyir, o dünya qanunlarını pozub, təcavüz eləyib insan haqqına. Bildim? Dünyaya bax. Əcəb dünyadır. Əcəb dünyadır. Təcavüz eləyib deyir onun haqqına. Günsalı bizim elə balalarımızdır, bizdən şikayət eləyəcəklər, məhkəməyə verəcəklər bizi, balalarımız bizi tutturacaq 2 il, 3 il, 5 il. Cərimə elətdirəcək bizim balalarımız bizə. Nə var, nə var ki, mən demişəm, o nədir? Adam qeyrətli olur. Bir sözü mənə tutturacaq. Dünya hara gedir? Həmən bu ağıldır, məsələləri həll eləyə bilmir. Mən çox dəhəmin getim. Bəli, o insanlar ki, nədir? Üz çeviriblər İbrahim əleyhissalamın dinində. Onlar kimlərdir? Vurur, səfihlərdir onlar. Onların ağlı olmayanlardır. Onlar hansılar ki, ağılları yoxdur. Düzdür, vaxtımız var, amma... Kontez basmışdı. Eybi yox, bəhs eləyək. O bəs ki, demişdim sizə, insanları böldük, yaxı dedik, alim qeyri-alimə böldük. Dedim ki, o bəs gələcək gələndə, istəyirə çatdıq bu bəhsə. Eyb yox, bəhs eləyək onu da. Əmir əl-möminindən Nəhcül Bəlağədə 107-ci hikmət. Çox gözəl, çox gözəl bir mətləb var burada. Əmir əl-möminin buyurur, Rubbə alimin qad qatələhu cəhluh və ilmuhu məəh. La yənfəu. Əcibdir, əcib. İnandırıram sizi. Mən bir savad, Bu rivayətə bir 300-400 səhifəlik bir kitab yazaram. Mən bir savad.
Şimdi bunu alimin eline veresen, ha? Alimin eline veresen, görürsen ki ne yazar bu rivayetten? Göründe Hazreti Ali aleyhisselam danışsa bundan ne danışar? Dehşet rivayetti. Öyle bir ki, bütün her şeyi, mağzin, bütün insaniyeti yığıb Emir el-Müminin bunun içine. Biz bu ilə insanları tanıya bilərik. Biz özümüzü bu ilə tanıya bilərik. Biz yolumuzu bunu ilə tanıya bilərik. Biz yolda qalsaq, nədən necə istifadə eləmək lazımdır? Bu rivayetindən istifadə eləyə bilərik. Görürsən ki, məsələn, indiki maşınlarda adam başı çıxmır axı. Usta da olsa başı çıxmır. Çünki hər yer bağlıdır. Qabaq Moskviç idi, ya? Moskviç 412. Yolda diyanıb, diyanıb da. Hər şey əlvin altındadır. Böyle çektin orasını burasını, sən evə çatdıracaq. Amma indi bu maşın dayandı. Hə? Görə başqa bir maşının belinə mindirib aparasan. Başqa variant nədir? Yoxdur, sən bunu düzəldə bilmirsən. İndiki insanlar da həmən haldadılar. Bildin? Bəlkə elə mən özüm də həmən haldayam. Ki çıxmışam Allah tərəfə yola. Yolda indi nədir? Elektrik sistemi kapanıb. İndi mən yolu görmürəm. Hə? Yolda da ki bəzi yollar işıqlı, bəzi yollar nədir? Nə qədər dünyada işıq yığmasan, yolun işıqlıdır. Nə qədər dünyada telefonu çox zarətkəyə qoymamsan, səni məqsədə çatdırmayacaq, yarı yolda qoyacaq. Keçən dəfə nədir? Misalını ərz eləmişdim. Ki məsələn mən bilirəm ki 2 sutka yol gedəcəyəm. 2 sutka 48 saat eləyir. Mənim telefonum 24 saat enerji saxlayır. Sözdən bir dənə də aparat alıram 24 saat saxlayan ki nədir? Məni aparıb həmən məqsədə çatdırsın. Çünki telefonsuz mümkün deyil həmən məqsədə çatmaq. Dünyada belədir. İstəyirsən Allaha tərəfə gedəsən, gələk burada namaz çox qılasan. Bildin? Sonra yəni 17 ilə kifayətlənməyəsən, ikinci 17-ni həll eləyəsən, üçüncü 17-ni yəni 51-i tamamlayasan, sonra 11 rükət gecə namazın, yəni çoxaldasan bu nuraniyyəti ki, yolda lazım olacaq. Burada enişli yollar var, yoxuşlu yollar var. Bunun dərəsi, təpəsi, bilmirsən, gecə yatırsan, səhər haranədir, qazıyırlar. Bilmirsən, sürətlə gedərsən, 120 ilə, 140 ilə, düşərsən dərəyə. Bu dünyanın misallarıdır, məhsusatdan ta məğul. Mütləq Allah yolunda da belə şeylər nədir? Var. O kişi demişdi ya. Oğlum deyir, gözüm görmür. Fənəri daldan salırsan. Fənəri qabağdan sal, gözüm görsün. Dedi, ata bəs mən dəfələrlə deyirdim sənə. Deyirdin ki, qılarsan, göndərərsən mənim üçün dalımca. Deyirdim, özün elə qabağcadan nədir? Göndər bu nuraniyyəti qabağcadan göndərmək lazımdır. Sən sonradan salınan işıq nədir? Topuğa düşər. Yəni, gəlib çatmaz. O mənadadır. Buyurur Emir el-Müminin, Rubbe alimin qad qatalahu cəhluh. Çox alimlər var ki, cəhaləti onları qətlə yetirib. Və elmuhu ma'ahu. Bir halda ki, elm onun yanında idi. Amma la yənfə'uh. Mənfəət vermədi ona. Bilirəm, mənfəət vermir mənə. Bu tip hissiyat bütün insanlarda var. Görüm, çıxarta biləcəyəm onu, deyə biləcəyəm. Görsən ki, məsələn, bir dənə bir boks ustasıdır, məsələn, ringdə çempionatdır. Birinci yerə çıxdı. Görür, qəşəng də baxırsan, qəşəng də vurur yumruqları zədir. O vura-vura, sən deyirsən, mən də vuraram onu. Amma ringə çıxanda görürsən ki, bəli. Yox, mənlik deyil. Sən xəyalən, hissinən, xəyalnan, vəhminən özvü başqasının yerinə qoya bilərsən. Amma təəqqülən, ağılla, özvü sən başqasının yerinə nədir? Qoya bilməzsən. Çünki o başardığın sən başara bilməzsən, sən başardığını o başara bilməz. Fikrimi çatdırdım. Bəs biz alimlərin haqqında oxuyuruq, özümüzü cənnətdə görürük. Aydın deyil? Hansı ki cənnət onlarındır, nə bizim? Cənnətə getmək üçün əziyyət çəkmək lazımdır. Nə özvü başqasının yerində görmək lazımdır. Bu baxımdan biz bəhs edirik ki,
hissidir, xəyaldir, vəhmidir. Biz bunlardan keçməliyik ağla. Nə qədər keçməmişik, vəhmlə xəyal bizi aldadacaq. Aydın deyil, bizi qoyacaq onun yerinə. Və bizi aldadır, qoyur mən o yerinə aldadır. Təsəvvür etsə, mən başqası Quran oxuyur, cənnətə getcək. Hə? Mən eşidirəm cəhənnəmə. Aydın deyil, başqası Quranı oxuyur, əməl də eləyir cənnətə. Mən eşidirəm, mən də özümü onun yerinə qoyuram, məhv oluram. İnsanı məhv eləyən həmən xəyaldır ki, qarşılığında olanın yerini özünə inirsən, qoyursan ona. Bu, diqqət olmaz şeydir. Bəs buyurur ki, çox alimlər var ki, cəhaləti onları öldürür, bir halda ki, elm yanlarındadır, amma la yənfəuh. Həmən elm mənfəət onlara vermir. Bu, Nəhcül Bəlağədədir. Yenə Nəhcül Bəlağədə. 274-cü hikmətdə buyurur, Lə təcəlu ilmukum cəhlən və yəqinəkum şəkkən. Qərar verməyin elmivizi cəhlin üstündə və yəqinivizi şəkkən. Yəni, qoymayın elmivizə cəhalət qarışsın, qoymayın yəqinivizə şək qarışsın. Aydındır. Bu bir alim varmış. Bu alim tələbələrini yığır çərhözün qırağına. Alimin adı var, mən demirəm onu. Yığır çərhözün qırağına. Sübut eləyir ki, çərhözdə su var. Hamısı dedi ki, su var. Su doğrudan da çərhözdə su varmış. Sonra dəlil götürür ki, su yoxdur. Tələbələr də dəlillə deyirlər, bəli, su yoxdur. Su olu ona su yoxdur. Tezdən başqa bir dəlil götürür ki, su var. Tezdən başqa bir dəlil götürür su yoxdur. Düz 3 ya 7 dəfə dəlil götürür su var, bir halda ki, su var. Eyni vaxtda dəlil götürür ki, su yoxdur. Axırda bunlar əsəbləşib, ustadı götürüb atırlar çərhözün içinə ki, indi bildin su var, yəni əl çək də bizdən. Əmir əl-Möminin buyurur ki, yəqinivizə şək qatmıyon, elmivizə cəhalət qatmıyon. Aydın deyil. Elmə cəhaləti necə qatarsan? Mən aliməm, bilirəm Əbəl Fəzləl Əbbas ki, bugün anasının vəfatıdır xanım Ümmül Bəninin Əbəl Fəzləl Əbbas. Mən bilirəm qılıncı götürsə insanlar qabağında insanları məhv eləyəcək. Amma cəhalət qatmıyon. Yəni qılıncı belə elədi, 1000 nəfər öldü. Ona cəhalət qatmıyon. Elmivizə cəhalət qatmıyon. Yəqinivizə şək qatmıyon. Qur'an-ı Kerimdə Xudavəndi Mutal buyurur, hər kəs namaz qılsa cənnət əhlidir. Hər kəs ibadət etsə, itaət etsə, yəqin bilsin ki, Allahla görüşdə nədir? Var, hə? Bu ilə belə nədir? Şəkkin içindədir. Görürsən, bu namaz mənə bir şey eləyəcək, yoxsa yox? Bir insan ki, iki rükət sübh namazını qılan. Qılandan sonra deyək ki, yox, mən bu namaz, nə namaz? Yəni, güvənmir də namazına, hə? Gel, tezdən qıl namazı. Tez elə namaz ver. Bugün güvənmirsən ki, hələ ölməmsən. Öləndən sonraki güvənməyəcəksən, qeytərməyəcəklər sənə dala tezdən qılasan. Sanki qıldın sübh namazı və yəqin bilirsən, şərən qılmısan, şək qatma ona. Yəqini və şək qatma. Elmi və cəhil qatma. Əmir əl-Möminin çox gözəl mətləblər yatızdırıb bunun içində. Buyurur, bu insanlar, bu qrup insanlar, yəni nəzəri ağılda və öz elmlərini nə ediblər? Şəhvət və qəzəb qatıblar. Yəni bir insan ki, şəhvətlə qəzəbi nəzəri ağla ya elmə qata, əməli ağıl xodu düşməyəcək. Bəs nəzəri ağlı, əməli ağla, yəni xoda salan nədir? Elmidir. Aydındır? Elmsiz də olmaz. Elm olmasa, nəzəri ağıl işlək vəziyyətə düşüb. Yəni, əməli ağla çevrilməyəcək. Yaxşı, İblis 6000 il ibadət eləmişdi. Əməl eləyib də. Allah deyib namaz qıl. İblis 6000 il ibadət eləyib. Qılıb da. Bəs onun əqlin nəzərisi var idi ki, ibadət et. Həmən o da işlək vəziyyətə düşüb. Elmi də var. 6000 ildə ibadət eləyib. Hə?
Biz niye kibir, niye fəxr, təkəbbür və fəxr hardan gəldi? Bunu həmən səcdə etmək əmrindən nə inədi? Aldı, bütün ibadətlərini puç elədi. Nə idi iblisdə? Bəli. İman yox idi. Bəqərə surəsində həmən bu hadisələri danışanda Xudavəndi Mutaal gəlib bir yerə çatır və iz qalə lil mələikətus cüdu li ədəmə fəsəcədu illə iblis əbə və stəkbər və kənə minəl kafirin. O vaxt ki, deyildi mələklərə və iblisə səcdə edin Adəmə. Mələklər hamısı etdi, iblis etmədi. Əbə və stəkbər. Yəni, əbə özüm fəxirlə böyütdü və vastakbər təkəbbürlük elədi. İstikbar yadıza gəlir. Meyraz ədisində daşını təkəbbürlə istikbarın fərqin. Təkəbbür qayda bilər, istikbar qayda bilməz. Burada da istikbardır. Əbə vastakbər. Vastakbər yəni istəkbər, istifal babıdır. İstifal babına düşdüyünə görə kibir, dala qaydış nədir? Yoxdur. İstikbar kimdir? İstikbar məsələn Firavun. İstikbar Muaviyə. İstikbar Yezid. İstikbar Qarun. İstikbar Amerika məsələn. Bunlar istikbardılar. Bunların dala dönüşü yoxdur və əbədən də olmayacaq. Ta həlak olana qədər nədir? Kibirlə gedəcəklər. Amma təkəbbür təfəül babından nədir qayıdış? Var üçün bənzətməsi var içində. Ona görə oradan nədir? Çıxmaq var. Əbə və stəkbər. Və kanə minəl kafirin. Bütün alimlər 98%, 99% qramatika alimləri, bəlkə 99%-99% ərəb dilinin qramatikasına olan alimlər hamısı deyirlər ki, kanə minəl kafirində sarə minəl kafirin. Yəni, iblis bu məsələdən sonra da əbə elədi, istikbar elədi, kanə minəl kafirin. Dolandı, oldu kafir. Dolandı. Yəni, döndü kafir oldu. Əllame təbatəbai buyurur ki, kanə minəl kafirin dolanıb kafir oldu deyil. Kafirlərdən idi. Üzə çıxmamışdı, çıxdı. Biz nə qədər ölməmişik. İçimizdə olanı çıxartmalıyıq. Yəni, içimizdə olan nədir? Doğrudan da bayrımızdakı iman görsənir, içərimizdə də imandır yoxsa yox, onu çıxartmaq lazımdır. İçimizi kəşf eləmək sonra gec olacaq. Deyir, amma Rəbbir ci'uni lə'alli ə'məlu əmələn salihən. İlahi məni qeytər dala. Bildim. Bəlkə adam oldum. Tezdə nə? Demir, adam olacağım. Birdən desəydi, adam olacağım, Allah bəlkə qeytərərdi ya. Hə? Gedib o aləmi görüb, deyir, lə'alli ə'məlu əmələ. Qaytar mən ilahi, bəlkə adam oldum. Yenə bəlkə deyir, yəni, Allah təala bilir ki, qayda yox. Oradan qaydanlar olub, niyə? O qədər olub ki, qəbri qoyublar, üstünü örtüblər, açıblar, qalxıb. Nə qədər olub? Adına biz klinik ölüm deyirik. O qədər olub ki, qəbirdən çıxıb gəliblər. Belə bir şey deyil, qaytara bilər Allah təala, qaytarar. Sadəcə olaraq bu qaydanlar nədir? Gərək təzədən obursa aləmə pak etsinlər, təmiz getsinlər. Bəs o insanlar ki, şəhvət və qəzəb əsarətinə düşüblər, öz elmləri ilə əqli nəzərlərini aludə eləyiblər, aludə eləyiblər, yəni şəhvət və qəzəb pərdəsini çəkiblər əqli nəzərinin üstünə. Elmin üstünə çəkiblər, yəni əsarət altına düşüblər, onlar bu cür insanlardır. Yenə Əmir Əl-Möminin buyurur ki, Kəm min əqlin əsirin təxtə həva əmirun. Çox əzib bir rivayətdir. Yenə Əmir Əl-Möminin Nəhcül Bəlağədən buyurur, Kəm min əqlin əmir. Nə qədər ağıl vardır ki, əsirin nə qədər ağıl vardır ki, əsirdir. Təhtə həva əmirun. Yəni, nə qədər ağıllar var ki, həvayı nəfs əmirli gəliyir. Ağıl əsarət altındadır. Yəni, çox ağıllar var. Əsarət altındadır. Neyin əsarətin altında? Həvayı nəfsin əsarətin altında. Hansı ki, həvayı nəfs neyin yiyib? Əmirli gəliyib onlara. Məsələn, ağıl belə də
Düzdür, nemətdir Xudavəndi Mutal bizə verib. Hədiyə eləyib, ətiyyədir Allah tərəfindən bizə. Ətiyyədir bu. Ətiyyə yəni biz istəməmişik, Allah bizə hədiyə verib. Hədiyə budur ki, mən görürəm əlində telefonu, deyirəm ki, nə xəşəng telefondur, ver iş dedim. Deyərsən, gəl, hədiyyədir. Hədiyyəni istəmək olur. İstəməyə də bilərəm, verərsən. Yenə hədiyyədir. Amma hədiyyədə istəmək də var. Qarşı tərəf istəyər. Amma ətiyyədə belə deyir. Xanım Fatimə Zəhra salamünaleyhadan gedir inna a'teyna kel kevser. Biz sənə kevseri əta elədik. A'teyna ke demir. Demir məsələn əhdake. Biz sənə hədiyyə elədik. Məsələn kevseri. Hədiyyə demir. Allah buyur inna a'teyna kel kevser. Biz sənə əta. Yəni sən istəmədin Zəhranı. Amma biz sənə Zəhranı verdik. Bildin? Görəsən Xudavəndi Mutal. Hə? Görürsən Xudavəndi. Ağrısına əyləşib. Da İbrahim də dünyasını dəyişib də balaları, oğlanlar dünyasını dəyişib. İbrahim də indi dünyasını dəyişib. Axırıncı oğlu da Ağrısulullahın. Narahat da Ağrısulullah. Ata sağlığında oğul dünyasını dəyişsə, oğul övladı qalmasa ata sağlığında, ərəblər onu əbtər deyərlər. Yəni nəsli kəsik. Ağrısulullah narahat oldu. Narahat ol. İndi o narahatçılığında ne deyirdi Allah'dan? Ne isteyecekti Allah'dan? Hı? Narahat ol. Neyin müqabilinde? Oğul evladı kalmayıp, 3 ya 4 tane oğul ne deyip, gedib. Oğul evladı kalmayıp. Ve deyirler ki, sen nesen? Əbtərsən? O da narahatdır, kalbi narahatdır. Onların sözüne göre narahatdır. Ama bazen, qəmlənir de Rasulullah. Yasin suresini okumursan, ve la yahzunke qovluhum. Hı? Vəla yahzunka qovluhum. Onların sözü səni qəmləndirməsin. Bildin? Arasulullah hərdən fikrə gedirdi. Hərdən fikrə gedirdi. Məsələn, orada kesən dəvədimə qiblə ayəsin. Arasulullah gəldilər, dedilər ki, sən peyğəmbərsən. Dedi, bəli, məni Allah göndərib. Dedi, peyğəmbərsən, bütün peyğəmbərlərin özünün qibləsi olub. Sənin qiblən haradır? Yəni, Beytül Müqəddəsdə axı. Sənin qiblə yoxdur. Qiblə yoxsa sən peyğəmbər ola bilməzsən. Arasulullah da narahatdır. Gecə çıxıb ulduzlara baxır. Cəbrail aleyhisselam nazil oldu. Allah buyurur ki, o razı olan səmtə üzünü çevirsin. Allah da razıdır onun istediği səmtidən tərəfdən. Qiblətən, tərzaha. Allah deyir, üzünü çevirin, o qibləyə ki, tərzaha. Sən onunla razısan. Bildin? Sənin razılığın mənim üçün mühümdür. Məhbubda axı. Yazıza gəlir zakir, məzkur söhbəti. Əgər zakirsənsə, zikredənsənsə, məzkur Allah deyil. O da səni xatırlayır, axı deməli, sən məzkursan. Zakir o deyil. Ağrasulullah deyil, əmir əl-möminin deyil və övladı əmir əl-möminin. Bu varlıqlar elə varlıqlardır ki, nədir? Allah da bunların zakiridir. Bunlar da Allahın neydir? Zakiri. Elə Ümmülxanın, Ümmülbənin, salamullah əleyhanın vəfatıdır. Yəni, üstünə gəlib sözü mərz edirəm. Mən böyük ustadlardan işitmişəm bunu və çox da mücərrəbdir. 3000 salavat bir oturuma ara vermədən dəstəmazla qiblə otursun daha yaxşı olar. 3000 salavat bir nəfəsə, yəni dayanmadan, ara vermədən xanıma hədiyyə elə müşkülün varsa bir müşkülün həll olacaq. Mən də bunu demişdim bir nəfərə. Bir nəfərin də övladı olacaqdı. Elə bir ki, səhər aparacaq, uşaq dünyaya gəlir, səhər aparacaq. 500 manat ya 400 manat pul lazımdır. Həkimə vermək lazımdır. Bir qəpik yox, 4 manat yoxdur. Təsəvvür etsən. 400 manat pul lazımdır. Hə, o da demişdi ki, bəs mən hacıdan eşitmişəm. Sən də getdi günə, gəlmişdi gecə. Gecə. 3000 salavatı dediyim özü danışır. Ona danışıb, o mənə danışdı. 3000 salavatı deyir mən dedim. Səhər sübh tezdən edirəm, zəng gəldi. Salam, mələk, əleyhissalam. Eşitdim, sənə 400 manat pul lazımdır. Mən dedi, gəl götür. Təsəvvür edirsən. Mən qutarmışam, sübh namazını qılmışam. 3-4 saat fərq edir. 3000 salavat xanıma hədiyə elə. Məsələn, həll olsun. Çünki bunlar Allahın yadındadırlar. Bildin?
Çünkü Allah bunları hatırlayır. Allah onları hatırlayırsa salavatdakı da hədiyyədir onlara. 3000 salavat da hədiyyədir. Allah da onları hatırlayır. Onlar da Allah'a deyirlər ki, ilahi, bunlar 3000 salavat göndər. Bizim de məsələmizi nədir? Həll elə. Mühüm məsələdir bunlar. Kəm min aqlin əsirin təhtə həva əmirin. Həvai nəfs əmirdir. Ağıl nədir? Əsarət altına düşüb. Əgər ağılın fikirləşə bilmirsə, bil ki, həvai nəfs nədir təsir eləyib. Bu bəhsi inşallah davam eləyəcəyəm. Bu cümlə ilə qutarım. Bəli, bilmək. Bilmək, bilməməklə cəm olmur. Yəni, insan ya alimdir, ya qeyri-alim. İnsan həm alim olsun, həm qeyri-alim mümkün deyil. Yəni, demək istəyirsən ki, eyni zamanda, eyni məkanda, eyni şey həm qaradır, həm ağ ola bilməz. Düz deyil? Düz deyirəm, yoxsa yox? Bəli. Deməli, insan ya alimdir, ya qeyri-alim. Deməli, bilməklə, bilməmək bir yerə cəm olmaz. Amma bilməklə əməl etməmək bir yerə cəm olar. Elhamdülillahi Rəbbil aləmin. Peyğəmbər və Əhl-i Beytinə salavat. Allahumma salli ala Muhammad və ali Muhammad.